televiziyasını izləyiciləri, biz hal-hazırda Xəzər rayonu Binə qəsəbəsi, Sütçülü Safxozun deyilən bir ərazidəyik. Musayev Hüseyn İlqaroğlunun şahidi əsasında xəstəliklə bağlı bizə müraciət edibdir. Necəsən? Yaxşı. Özün necə istəyirsən? Yaxşı. Xəstəliyi nədəndir? Xəstəlik serbirar etmiş. Neçə əldir bu xəstəliyədən əziyyət çəkirsən? 12 izad olar, 14. Xəstəliklə bağlı atası harlara aparıb, hansı həkimlərdə olmuşsan? Baku Medical Plaza'da əməliyyat olmuşam, sonra Nərimanovda malicələr olmuşam, tox, zar, masaj, idman. Xəstəlik serbirar paralizdir, iflicdir. Bir dəfə Medical Plaza'da əməliyyat eləmişik. O, biraz nəticəsi yaxşı oldu. Prosti sadəcə masajlar yazmışdılar. Velosiped saat idman növlərində tok yazmışdılar. Prosti imkan olmadı, eləyə bilmədi, qaldı belədir. Yəni, imkanla bağlı? İmkanla bağlı heç nə eləyə bilmədi. Özüm kirayədə qalıram, biraz özümdə naxoşam, işləyə bilmirəm. Evdə oluram. Nə qədər, yəni, pul lazımdır ki, vəsait deyək də, uşağın malcəsi üçün? Mən bir yerlə danışmışdım, orada həkim mənə demişdi, nervologiyadan bunun əməliyyatı İzraildə olmalıdır, ona da 40 min pul istəmişdir. Ancaq xarici ölkələrdə İzraildə demişdilər. 40 min, ona da 40 min pul istədilər, bircə əməliyyatına olmağına. Bununla bağlı hansı müraciət etmişsinizmi siz, yəni uşağın müalicəsi üçün? Müraciət odur ki, məktub yazmışam. Cavab nə oldu? Cavab heç nə, cavab gəlib heç çıxmıyor bu şey. İndi bilmirəm, bu Xəzər rayonunda ünvan yoxdur, ona görə mi gəlib çıxmır, nədirsə cavab gəlib heç nə çıxmıyor. Məktubu yəni hansı? Beydə məhsəyə deyə, təşkilata deyə mi? Sosial fonduna yazmışam, Cənab Prezidentə yazmışam, Mehriban xanıma yazmışam, Səlim Müslümov olanda ta yazmışam, yəni nazir dəyişilməmişdən qabaq, təzə nazirimizə yəni elə bir şey, bundan bağlı heç bir şey yazmamışam. Qəbə, bu şu an hərəkətləriniz olub, bir valideyn kimi, yəni bir deyirsiniz ki, yəni əziyyət çəkir, yəni, bunun hərəkətlərində, gəzməyində, danışığında hansı problemlər var? Bunun danışığında heç bir problem yoxdur, əqli cəhətdə uşaq tam normaldır, hətta belə obs uşaqlardan da normaldır, yaddaşı çox güclüdür, 5 il bundan qabaq nə olubsa onun yaddaşında qalıb o. Mən bayaq dedim, bir də bunu qeyd eləmədim, Səhiyyə Nazirinə də mən müraciət eləmişdim. Səhiyyə Naziri mənə cavab göndərdi ki, uşağı aparın, Nərimanovda şey, bu masaj olunan yer var. Ora aparın, o masajla belə uşaq düzələsidir. Əgər 40 min əməliyyata pul istəyirlərsə, o masajla nə düzəlməlidir? Masajı neçə müddət olunmalıdır? Yəni, aylıq olmalıdırmı, həftədə olmalıdırmı, masaj? Onu tam məlumatım yoxdur, amma həkim bizə elə bir şey, o Tuladan gələn əməliyyat eləyən həkim bizə disk vermişdi. O diskdə hər şey var. Yəni, nələr olunmalıdır, necə olunmalıdır, bütün diskdə hamısı var. Onda imkansa bağlı masajı da aparmışsınız, belə deyək. Heç yerə apara bilməmişəm. Sadəcə gücüm ona çatdı ki, biraz qohum əqrəbələr kömək elədilər, şey, biraz pul yığdıq, əməliyyat elətdirdik Medical Plaza'da. Onunla da şey, belə qalıb. 82 manat pensiya alır. O da, üzr istəyirəm, gündəli ona... O böyük adamlara bağlanan pampeslərdən bir 3 dənə, 4 dənəsi bağlanır. Onda biri 1 manat 5 qəpik, 1 manat 10 qəpikdir. Onu heç 82 manat on heç bezinə çatmır. Hesab açılıb mı yəni? Hesab açılıb. Amma hesaba, yəni mən özüm Facebook-a qoymuşam, Instagram-a qoymuşam, adına klassika qoymuşam. Bizim bank. Hansı bankdır? Kapital Bank. Kapital Bank'da bunu təzəlicə açmışam, bir haradasa bir iki ay var. Bank Respublika vardı, Bank Respublika'da çoxdan açmışam. Yəni, nə qədər vəsait yığılıbdır? Bura indi heç nə yığıldı. Yəni, bundan başqa hansı bir bankda açdırmışdınız? Beynəlxalq bankda açdırmışdım. Burası orada sadəcə kağız, heç nə kart vermədilər mənə, sadəcə kağız açdırdım. Heç ondan sonra xəbərim olmadı. Yəni, necə oldu, olmadı, xəbərim olmadı heç. Bir dəfə də orada əlaqə saxladım, registratordan dedilər ki, güya hələ heç nə yoxdur. Sonra Bank Respublikada açmışam bunun üçün hesab. Haradasa bir 170 neçə manat bank hesabın yığılmışdı Bank Respublikadan. Kapitala yox, kapitala heç nə.
təzə açmışam, 2 aydır. Yəni, bunun əməliyyat bir dəfə olunub da, belə deyək burada? Bəli, bir dəfə əməliyyat olunub. Digər əməliyyatın xarici ölkədir, deyəm? Digər əməliyyat İsraildə deyiblər, xarici ölkədə. Əziz izləyicilər, gördüyünüz kimi Hüseynin vəziyyəti ilə bağlı Kapital Bankdan hesab açılıbdır. Yəni, kimin gücü çatdığı qədər Hüseyn Balaya kömək eləyə bilərsiniz. Yəni, müalicəsi üçün. Biz də ümid tədbirləsi olaraq üst tuturuq bütün imkanlı şəxslərə ki, bu Hüseyn Balanın sağalıb tez ayağa qalxmasında siz köməkli elətəsiniz. İnanırıq ki, Hüseyn Bala tezcində sağalıb öz dostlarla bir yerdə olacaq, olanla bir yerdə məktəbə edəcək. Kiminlə imkanı çatır, mənə kömək eləsin.